Sürətli kimya kursumuza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu alkanlardır. Qeyd edeyim ki, alkanlar mövzusuna ait bizim iki video dərsimiz var. Bu, həmin video dərslərin birinci hissəsidir. Bu videonu izlədikdən sonra ikinci video dərsimizi də izləməyi yaddan çıxarmayın deyirəm. Və alkanlar mövzusu üzrə ilk video çaxda nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsünüz. Bu video çağda bir qədər fərqli bir giriş etmək istədim və sizə bir sual ünvanlayıram. Rəy bölməsində bunun cavabını yaza bilərsiniz. Biz keçən dəfə radikallardan danışdıq. İndi bu video ərzində də radikallardan yenə də danışacaq. Burada fikir verin. Bu şəkili mən internetdən götürmüşəm və götürəndə diqqət yetirdim ki, bu şəkil üzərində bir çatışmazlıq və ya bir səhv var. Siz bu səhvi tapırsınız. Rəy bölməsində həmin səhvi bizimlə paylaşırsınız. Bu sizin işiniz. Davam edək. İndi isə gəlin karbohidrogenlər haqqında ümumi bir məlumat verək mövzuya giriş etmək üçün. Biz keçən video çaxda da qeyd etdik ki, karbohidrogenlər doymuş, doymamış və aromatik karbohidrogenlər olmaqla 3 qrupa bölünə bilər. Karbohidrogenlər ümumiyyətlə nədir? Molekulu yalnız karbon və hidrogen atomlarından təşkil olunan üzvü birləşmələrə karbohidrogenlər deyirik. Yəni karbohidrogenlərin molekulunda oksigen, azot, kükürt və başqa kənar element atomu olmur. Yəni yalnız karbon və hidrogen olur. Karbohidrogenlər özləri də dediyimiz kimi doymuş, doymamış və aromatik olurlar. Bu nədən asılıdır? Molekulunda karbon atomları arasında 2 qat və ya 3 qat rabitəsi olmayan karbohidrogenlər adlandırılır doymuş karbohidrogenlər. Məsələn, alkanlar doymuş karbohidrogenlərdir. Burada biz onların bir nümayəndəsini yerləşdirmişik. Fikir verin, bu alkan, bu bir doymuş karbohidrogendir. Sonra isə burada fikir verin, bizim alken və alkin var. Bunlar isə doymamış karbohidrogenlərdir. Niyə? Çünki molekullarında 2 qat və burada da 3 qat rabitələr var. Ona görə bu birləşmələr olur doymamış karbohidrogenlər. Bu doymuş uydu, bunlar doymamışdı. Aromatik karbohidrogendə isə məsələ bir qədər fərqli deyil. İlk öncə siz burada 2 qat və tək qat rabitələr görsəniz də, bu sizin düşündüyünüz qədər sadə deyil. Bunu başa düşmək üçün biz mütləq RNA-lar mövzusunu izah eləməliyik. Ona görə də sadəcə bilin ki, aromatik karbohidrogenlər xüsusi bir karbohidrogen qrupunu təşkil eləyir və onlar haqqında biz sonraki video çağlarımızda ətraflı məlumat əldə eləyəcəyik. Karbohidrogenlər haqqında qısa şəkildə tanış olduqdan sonra alkanlarla tanış olmağa başlaya bilərik. Bu gördüyünüz alkanların ən sadə nümayəndəsi olan metandır. CH4-dür fikir verdiyinizsə. İndi isə burada fikir verirsiniz. Baxın, bizim bir cədvəlimiz var. Bu cədvəldə biz ümumi formulu göstərmişik. Karbohidrogenlərin alkanlar sinfi üçün. Alkanların ümumi formulu CnH2n+2-dir. Burada N karbonun sayıdır. 2n+2 isə bir yerdə hidrogen sayını təmsil edir. Biz keçən dəfə homologlardan danışarkən dedik ki, homoloji sıra üçün verilmiş ümumi formul onun bütün üzvlərinin formullarını təyin eləmək üçündür. Məsələn, senin yerinə 3 qoyduğunuz zaman hidrogenin sayı həmin düstura əsasən hesablanmalıdır və düzgün çıxmalıdır. Və ona görə həmin formul homoloji sıra üçün ümumi formul və ya ümumi düstur kimi qəbul olunur. Burada bir də n böyük bərabərdir bir şərti var. Bu nə deməkdir? En böyük bərabərdir bir o deməkdir ki, alkanların ilk nümayəndəsində karbon atomun sayı 1 və 1-dən böyük ola bilər. Məsələn, bu bəzi hallarda dəyişir. Məsələn, siz alkenlərə baxdığınız zaman görəcəksiniz ki, burada en böyük bərabərdir 2 yazılır. Niyə? Çünki alkenin ən sadə nümayəndəsini, yəni birinci nümayəndəsini əmələ gətirmək üçün sizə bir karbon bəs eləmir. 2 karbon lazımdır. Ona görə də yazırıq en böyük bərabərdir 2. Və ya RN-lərdə başqa və ya alkinlərdə yenə də 2 və ya alkadiyenlərdə başqa rəqəmlər, bu dəyişir, yəni sinifdən sinifə bəzən dəyişə bilir. En böyük bərabərdir neçə şərti dəyişkəndir, bunu qeyd edək. Ən sadə nümayəndəsi dediyimiz kimi metandır, CH4, burada şəkildə də onu görürsünüz. Atomların ümumi sayı 3N+2-dir. Bu 3N+2 hardan gəlir? Baxın, en sayda karbon varsa, 2N+2 qədər də hidrogen varsa, bunlar toplayın. 3N+2 əmələ gəlir. Deməli, atomların ümumi sayı 3N+2 olmalıdır. Sigma rabitələrin sayı 3N+1-dir. Niyə 3N+1-dir? Çünki əgər 3N+2 qədər atom varsa və zəncir düz zəncirdirsə, yəni halqalı zəncir deyilsə, bu zaman rabitələrin sayı atomların sayından bir vahid az olur. Yəni, bunu təsəvvür edin ki, 5 nəfər əl-ələ tutanda, əgər bu 5 nəfər dairə əmələ gətiriblərsə, onların arasında 5 rabitə əmələ gələcək. Əgər bu 5 nəfər sırayla düzülüblərsə, onlar arasında 4 rabitə əmələ gələcək. Bu cür sadə bunu qavramaq olar.
Bir de burada sigma rabiteler nümme sayı var. Alkanlarda bütün rabiteler sigma rabite olduğu için bu sayılar eyni gelir. Yani rabiteler nümme sayı ile sigma rabiteler nümme sayı eyni gelir. Hibrit orbitalların sayı 4n. Burada niye 4n? Bunun hakkında sonra da biz malumat verecek. Karmonda dedik ki alkanlar için hibritleşme sp3'tü. sp3 o demektir ki 1s 3 adet de p hibritleşmede iştirak edilir ve 4 adet sp3 hibrit orbital əmələ gelir. Bunun hakkında biz hibritleşmede malumat vermişik. Eğer yaddan çıxırsa hibritleşme ile bağlı video çarxımızı qayıdıb izleyebilirsiniz. Ve bir karbon atomunda 4 hibrit orbital olduğu için, hidrogenlerde hibritleşme olmadığı için, demeli hibrit orbitalların sayı birbaşa karbonların sayını 4'e vurmakla təyin olunabilir. Karbonların sayını 4'e vurarak hibrit orbitalların sayını təyin edebilirsiniz. Qeyri-hibrit orbitalların sayı dedik ki hidrogenler hibritleşmir. Ona göre de qeyri-hibrit orbitallarımızın sayı hidrogen sayı kadar. Yani 2n plus 2 olur. Polar rabitelerimizin sayına geldiğimiz zaman ise yine de 2n plus 2'dir. Niye? Çünkü bakın burada izah edeyim bunu. Karbon ve hidrogen arasında gördüğünüz bu rabiteler polar rabitelerdir. Ve polar rabitelerin sayı da tabii ki hidrogenlerin sayı kadar olacak. Karbonların sayı kadar yok çünkü karbonların öz aralarında əmələ getirdikleri rabiteler polyar değil, geri polyardı. Ona göre de onlar bu hesaba dahil edilmir. İndi ise geri polyar rabitelerin sayı, bakın bu hesap buradadır. N-1, yani karbonların sayından bir vahid eskik. Bunu da ben az önce qeyd elədim. Təsəvvür edin ki, zəncirdə 5 karbon varsa, bu 5 karbon arasında 4 rabite yaranır ve ona göre de bu say karbon sayından bir vahid az olur. Sigma rabitelerini əmələ gətirən orbitalların sayı, burada fikir verinizsə yazılıb 6n plus 2. Bu niye böyle olur? Gəlin bunu da izah edək. Baxın, sigma rabitə əmələ gətirən orbitalların sayı hibrit ve qeyri-hibrit orbitalların sayının cəminə bərabərdir. Hibrit orbitalarımızın sayı 4n'dir. Qeyri-hibrit orbitalarımızın sayı isə az önce dedik ki 2n plus 2'dir. Bunları toplayırsınız. 4n'dən 2n plus 2'nin cəmi eləyir 6n plus 2. Yəni gördüyünüz kimi bu cədvəl əzbərlənməli bir cədvəl deyil. Bir-bir hamısını çıxarıb yadda saxlaya bilərsiniz və bu cədvəldə özünüzə kabus etməzsiniz. Burada gördüyünüz bir maraqlı məqam daha var. Bunların bərk, maye və qaz nümayəndələri. Alkanlarda belədir ki, S1-dən S5-ə qədər nümayəndələr qazdır, S5-dən S15-ə qədər nümayəndələr mayedir, S15-dən yuxarı olan nümayəndələr isə bərkdir. Burada bir qovuşma halının şahidi olursunuz. Görürsünüz ki, qaz nümayəndələrdə də S5 var, maye nümayəndələrdə də S5 var veya S15 həm maye nümayəndələrdə var, həm də qaz bərk nümayəndələrdə. Desəz ki, bunu necə izah eləyərik? Bunu izah eləyərik biz izomerlik hadisəsi ilə. Yəni S5-in izomerlərinin, indi biz onu növbəti slaytlarda nəzərdən keçirəcəyik. S5-in izomerlərinin fiziki xassələri, yəni ərimə qaynama temperaturları fərqli olduğu üçün biz bu şəkildə yazılışı normal qəbul edirik. Və eyni şəkildə biz S15 üçün də S15-i həm maye fazada, həm bərk fazada yazanda burada qeyri-adi anlaşılmaz bir şey yoxdur. Çünki S15-in müxtəlif izomerləri var və o müxtəlif izomerlərin qaynama temperaturları və həmçinin ərimə temperaturları eyni deyil. İndi bunun haqqında yenə də deyirəm, irəlidəki video saytlarımızda bu videonun içərisində məlumat alacaqsınız. Və gəldi əsas məsələyə, alkanların adlandırılmasına. Öncədən qeyd eləyək ki, alkanların adlandırılması üçün orta məktəbdə 3 fərqli üsul var. Səmərəli adlandırma var, beynəlxalq nomenklatura ilə, yəni UPAC adlandırması var, bir də tarixi adlandırma var. İlk öncə UPAC adlandırmasını qeyd edək. UPAC nədir? Nəzəri və tətbiqi kimyanın beynəlxalq ittifaqıdır. Bunun ingilis dilində adıdır. Və UPAC beynəlxalq bir qurumdur və o üzv birləşmələr üçün adlar təklif edir. Və alkanlar da istisna deyil. Alkanlar üçün də UPAC tərəfindən verilmiş adlardan istifadə olunur. Bunun haqqında biz ətraflı məlumat verəcəyik. Səmərəli adlandırmada isə biz bu adlandırmanı çox birləşməyə tətbiq eləyə bilmirik. Çünki səmərəli adlandırma məhdud birləşmələr üçün işləyir. Burada əsas məqam ondan ibarətdir ki, ən çox şaxələnən karbonu tapırsınız, onu adlandırırsınız metan və ona birləşən radikalları sadalayırsınız və nəhayət sonda metan sözünü deyirsiniz. Bunun haqqında da yenə də bizim bir slaydımız var. Onun haqqında baxacaq. Tarixi adlandırmada isə məsələ bir qədər fərqlidir. Bunu qeyd eləyək. Yuxarıda bir not çıxdı bizim üçün. Yunan saylarını öyrənmək vacibdir. Bəli, bu düzdür. Çünki həm səmərəli adlandırmada, həm də beynəlxalq adlandırmada siz Yunan saylarından istifadə edəcəksiniz. Yunan sayları haqqında biz oksidlər bəhsində danışmışdıq. Əgər o video yaddan çıxırsa, qayıdıb oksidlər mövzusuna aid video çaxı izləyə bilərsiniz. Burada da fikir verin, bizdə tarixi adlandırma var. Metan, etan, propan və butanın adları heç bir nomenklatura qaydalarına uyğun deyil. Çünki onlar tarixən verilmiş adlardır.
Yeri gelmişken burada bir məqam da əlavə eləmək istəyirəm. Biz dedik ki, adlar əsasən Yunan mənşəli olur. Burada istisna var. Məsələn, Nona'nın adı Yunan mənşəli deyil, Latın mənşəlidir. Bir de ki, pentil radikalımız var. Orada amil adlandırılır. Onun hakkında danışarıq. Radikallardan danışarken həmçinin metilen de qeyd eləmək lazımdır ki, metilen de xüsusi bir radikaldır. Çünkü diğer radikallardan farklı olarak ki, onun iki belə deyək, sərbəst elektronu var. Bunun hakkında tabii ki biz məlumat verəcəyik. Metilen hakkında. Digərlərini isə elə burada yadda saxlamaq məsləhətdir. Ve indi isə gəlin elə qeyd etdiyimiz kimi radikallardan danışaq. Radikallardan danışarken ilk önce normal ve izo meselelerini aydınlaştırmak istedim. Burada bazı radikallarda izo sözü görebilirsiniz. Mesela burada izopropil radikalını görürsünüz veya buraya gelirsiniz izobutil radikalını görürsünüz. Bu izo nedir? Deməli, birləşmə veya radikal şaxəli quruluşlu olduğu zaman biz onun adının karşısına bir izo əlavə edirik. Yani bakın burada propil var, normal propildir, sadece ilə propil. Burada ise izopropil var. Fərqi görürsünüz mü? Yani izopropil şaxəlidir, normal propil şaxəsizdir. Veya butillere gelip, bakın burada normal butili görürsünüz, burada ise izobutili görürsünüz. Fikir verin, bu normal butildir, bu izobutildir. İzo ümumiyyətlə şaxələnməni təmsil edir. Bu ise benim hakkında danışdığım metilen radikalıdır. Diğer radikalları da burada görürsünüz. Mesela metil radikalım var, propargil var, türbəcür radikallar var. Aromatikler burada yoxdur, qeyd edeyim bunu. Soruşabilirsiniz ki, bu öyrənilməlidir mi? Mən de deyirəm, bəli. Çünkü bu size bir çox üzvü birləşmələrin, ümumiyyətlə demək olar ki, üzvü kimyanın adlandırma hissəsində hava su kimi lazımdır. Yəni bir çox birləşmələrdə biz bu radikallardan istifadə edirik. Və bu səhifəni öyrənməmiş üzvü kimyaya davam etmək məncə mənasız bir işdir. Ona görə bunu mütləq şəkildə öyrənin. Yəni buradakı bütün radikalların formullarını və adlarını yaza bilməlisiniz. İndi isə biz beynəlxalq adlandırma ilə davam edirik. Beynəlxalq adlandırma qaydası az önce qeyd etdiyimiz kimi UPAC nomenklaturası ilə adlandırmadır. Beynəlxalq adlandırma tətbiq eləyərkən alqoritmlə daha öncə bilməli olduğunuz bir məqam var. Burada əsas məsələ kiçiyin böyükdən daha vacib olması və çoxun azdan daha vacib olmasıdır. Bir də deyirəm, kiçik böyükdən daha vacibdir, çox azdan daha vacibdir. Bu təməl prinsiplər əsasında adlandırmanı həll eləyəcəksiniz, bir problem yoxdur. Nə demək istədik? Adlandırma, necə deyirlər, alqoritmasına baxdığınız zaman ən çox karbon zənciri olan, ən uzun olan daha doğrusu karbon zəncirini seçmək lazımdır birinci. Fikir verin burada, mən sayıram karbon zəncirindəki atomları 1, 2, 3, 4, 5. Fikir verirsinizsə, bu 5 karbonlu zəncir ən uzun zəncirdir. Burada da sayırıq 1, 2, 3, 4, 5, 6. Burada 6 karbonlu zəncir ən uzun zəncirdir. Əgər sizin birləşmənizdə daha uzun zəncir varsa, məsələn bir-biri ilə birləşmiş 7 karbon veya 8 karbon varsa, siz adlandırmanı onun üzərində qurursunuz. Mahiyyət belədir ki, belə fərz edirlər ki, həmin uzun zəncirli birləşmə şaxələr verib və ona görə də həmin o alkan əmələ gəlib. Ona görə də şaxə yaxın olan və şaxə çox olan tərəfdən şaxələrin zəncir nömrəliyirlər. Necə eləyirlər? Məsələn burada baxırlar ki, 1, 2. İkinci karbonda şaxa var. Geriden de baxanda baxırlar ki 1, 2. Yine de ikinci karbonda şaxa var. Ama burada ikinci karbonda 2 şaxa var. Burada ikinci karbonda 1 şaxa var. Deməli, nömrələnmə şaxa çox olan tərəfdən başlamalıdır. Ben az önce demiştim, çox azdan vacibdir. Yəni, belə deyək, şaxa çox olan tərəf daha üstündür. Şaxa az olan tərəf isə ondan sonra gəlir. Burada isə, məsələ, yenə də bu birisi birləşməyə baxaq. Burada isə məsələ yenə də eyni şəkildə həll olunur. Baxın, burada yenə 1, 2, 3, 4, 5, 6 şaxa çox olan tərəf, şaxa yaxın olan tərəf məsələlərinə baxdığımız zaman burada şaxa başlayır ikinci karbonda, burada da ikinci karbonda başlayır. Amma burada üçüncü karbonda şaxa var, burada üçüncü karbon boşdur. Ona görə də şaxələnmə, nömrələnmə bu tərəfdən başlanılır. Bunları ümumiləşdirmək üçün sizin kitablarınızda maraqlı bir qayda verilir. Deyilir ki, elə nömrələməyə çalışın ki, nömrələrin cəmi ən kiçik olsun. Düzdür, ilk baxışdan biraz qəliz görünə bilər, amma əslində mahiyyət etibarilə çox yaxşı bir yanaşmadır. Çünki siz nömrənin kiçik olması üçün məcbursunuz ki, şaxələri bir-birinə yaxın saxlayasınız və bacardıqca az və kiçik nömrələrdən istifadə edəsiniz. Və bu da mənim danışdığımla təxminən eyni prinsipə xidmət edir.
İndi isə alqoritmimizlə davam edirik. Sıra ilə radikalların yerləri və adlarını sadalayacaq. Baxın, burada bir məsələ də var. Eyni karbona 2 radikal düşübsə nömrəni təkrarlayacaq. Məsələn, bura fikir verin. 2-2 niyə nömrəni təkrarlayıram? Çünki eyni karbonda, yəni ikinci karbonda 2 ədəd metil radikalı var. 2-2 dimetil, 4 yenə də nədir? Metildir. Deməli, onu da bura qoşmalıyam. Olur bu dəfə 2-2-4. Fikir verin. 2-2-4 niyə? Çünki ikisi 2-dədir. Biri də 4-dədir. Olur 2-2-4. Trimetil. Bu dəfə metrlərin sayı 3-ə qalxdı. Çünki ümumi sayıları 3-dür. 2-2-4 trimetil. Əsas zəncirdə 5 karbon var. 5 Yunan sayı olaraq pentadır. An şəkildisi əlavə edirsiniz. Pentan olur. Olur 2-2-4 trimetil pentan. Bura gəldiyimiz zaman isə baxırsınız bura 2. Burada görürsünüz nə? 5. Nə var burada? 2-5 dimetil. 3 dənə var. 3-də etil var. Fikir verin, bu yuxarı tərəfdəki radikal etildir. Əgər radikalları öyrənməmişsinizsə, yenə deyirəm. Öyrənin. Çünki çox vacibdir. 2-2 dimetil. 3 etil. Əsas zəncirdə neçə karbon var? 6. 6 heksadır. An şəkildisi əlavə edirsiniz, olur heksan. Və mən indi adları ekrana çıxaracağım. Siz digərlərini də özünüz adlandırın. Məsləhətdir ki, videonu burada saxlayıb digər adlandırmaları özünüz eləyin. Sonra baxarsınız, görərsiniz düz etmişsiniz yoxsa yox. Mən isə adları ekrana çıxardıram. Bu gördüyünüz birləşmələrin adlarıdır. Ümid edirəm ki, bəzilərini düz həll edə bilmisiniz. Və biz devam edirik. İndi isə gəlin səmərəli adlandırmadan danışaq. Səmərəli adlandırmadan danışarkən ilk öncə yenə də alqoritmə baxaq. Alqoritm deyir ki, molekulla metanın törəməsi kimi baxılır. Yəni, baxın, biz birləşmələrimizi gətirək ekrana. Deyirik ki, ən çox şaxələnən karbonu seçirik. Ona metan deyirik. Molekulla metanın törəməsi kimi baxılır. Ən çox şaxələnmiş karbon haşiyələnir. Seçilir yəni. Sonra ona birləşmiş radikalları kiçikdən böyüyə doğru sıralayırsınız. Nəhayət metan sözü deyirsiniz. Məsələn, gəlin buradan başlayaq. Bu ortadakı metan olsun, buna birləşmiş radikalları da metil radikalları olsun. Burada deyirik ki, trimetil, tri nə deməkdir? 3, 3 dənə metil, yəni trimetil metan, yəni metana 3 ədəd metil radikalı birləşib. Bura gəldiyimiz zaman həmin metil radikalların sayı 4-dür. 4-də Yunanca deyirik tetra. Ona görə də bunun adı olur tetrametil metan. Bura gəldiyimiz zaman radikallar dəyişir. Məsələn, ikisi metildir, fikir verirsinizsə, biri isə etildir. Bu zaman deyirsiniz ki, dimetil, yəni 2 ədəd metil, etil, bir dənə də yəni etil metan. Yəni dimetil, etil metan. Bura isə gəlirik, burada fikir verirsinizsə yenə də dimetil etil metan. Burada çox maraqlı bir məqama toxunduq. Fikir verin, ilk öncə baxdınız bunlara uzaqdan. Dediniz ki, bunlar yəqin ayrı-ayrı birləşmələrdir. Lakin mən adlandırandan sonra gördünüz ki, bunların adları eyni gəldi. Bir çox hallarda sizi bu cür suallarla çaşdırırlar. Yəni, ola bilsin ki, karbon zəncirinin forması dəyişdirirlər. Ola bilsin ki, molekulu fırladırlar müstəvi üzərində və siz qarışdırırsınız. Bu yeni bir birləşmədimi və ya öncəkidimi? Bunu təyin eləmək üçün heç necə deyirlər uzağa getməyin. Adlandırın, hansısa bir üsulla, yaxşı olar ki, beynəlxalq nomenklatura ilə adlandırın. Adlarına baxın. Gördüyünüz ki, adları eynidir. Heç bir şək küpü olmadan bilin ki, o birləşmələr eyni birləşmələrdir. Sadəcə onları fəzada fırladıblar və ya atomlarını müəyyən qədər, müəyyən bucaq altında döndəriblər və bunlar təbii ki, adda təsir eləməyəcək. Əsas addır. Bunu da əlavə məlumat kimi sizə verdikdən sonra buradakı 1, 2, 3, 4 dənə birləşməni sizə saxlayıram. Bunları adlandırın. Yaxşı olar ki, adlarını rəy bölməsinə qeyd eləyin ki, biz də orada baxaq, görək adlandıra bilmişsinizmi? Əgər rəy bölməsində adlar varsa, onlara baxmayın. Çünki ola bilsin ki, artıq başqaları yazacaq o adları ora. Siz özünüz adlandırın. Sadəcə oradan baxın, görün düz gəlirmi, yoxsa yox. Davam edirik. İndi isə alkanlarda izomerlik məsələsi var. Onu aydınlaşdıraq. Alkanlarda karbon zəncirinin formasına görə yaranan quruluş və fəza izomerlikləri mövcuddur. Yəni, izomerliklər haqqında mənim bir videom gələcək. Bunu yenə deyirəm. Mən bir video hazırlayacağım. Sırf izomerliyin müxtəlif tiplərinə aid və bu əlavə dərs kimi gələcək. Bütün setin axırına, yəni üzvi kimya setinin düz axırına gələcək yəqin ki. Onu orada izləyə bilərsiniz hazır olanda. Lakin burada isə biz alkanların izomerliyindən təbii ki danışmalıyıq. İlk öncə baxın bu izomerlik məsələsini burada bir də nəzərdən keçirək. İzomerlik nə idi? Karbon və hidrogen sayları eyni idi. Yəni dolayısıyla kütlələr də eyni idi. Amma adlandırma onlar üçün başqa cür tətbiq olunurdu. Və ya
Onların feza quruluşları fərqli idi. Bu zaman onlar bir-birlərini neyi idilər? İzomer idilər. Baxın, burada yenə də qeyd edək. İzomerlər üçün adlar fərqlidir. Eyni adı daşımırlar. İzomerlər üçün eyni olan tək şey karbon və hidrogenlərin sayı və dolayısıyla kütlədir. Burada müəyyən qədər mən narışeniyə yol vermişəm. Biraz digərinin üzərinə çıxıb, amma problem deyil. Əsas odur ki, oxunaqlıdır. Qeyd etdiyimiz kimi burada əsas olan nədir? Kütlədir. Məsələn, sayırsız karbonları 1, 2, 3, 4, 5. 5 karbon var mı? Var. Ümumi düstura görə hidrogen də həmin düsturdakı sayla eyni olmalıdır. Yenə də 1, 2, 3, 4, 5. 5 karbon var mı? Var. Yenə də 1, 2, 3, 4, 5. 5 karbon var mı? Var. Deməli, bunlar bir-birlərinin izomerləridir. Çünki izomer, izo bərabər meros kütlə deməkdir. İzomerlər üçün əsas məsələ kütlənin eyni olmasıdır. Bunu qeyd edək. Amma adlar təbii ki fərqli ola bilər. Olmalıdır da. Çünki siz bunu adlandıranda burada şaxa yoxdur, amma bunu adlandırdığınız zaman şaxa var. Beynəlxalq nomenklaturaya və səmərəli adlandırmaya görə bunların adları təbii ki fərqli gəlməlidir. Ona görə də yenə deyirəm, izomerlər üçün adlar fərqli gələcək. Burada problem yoxdur. Amma qeyd etdiyim kimi, bayaqki sualımızdakı kimi fəzada əgər molekul fırladıblarsa, bu zaman adlandırma sizə kömək eləyir. Çünki adlandırma aparandan sonra görürsünüz ki, adları eynidir və onlar deməli eyni maddələr imiş. Gəliz bir şey yoxdur. Davam edirik yuxarı hissəyilə. Burada isə biz fəza izomerliyini görürük. Alkanlar üçün fəza izomerliyi optiki aktivlik, yəni optiki aktiv karbonun mövcud olması əsasında yaranır. Burada maraqlı məqam ondan ibarətdir ki, bu fəza izomerliyi çox zaman gəliz başa düşülür. Yəni necə yarandığı çatmır izleyicilere. Burada çox maraqlı məqam ondan ibarətdir ki, siz yenə deyirəm, bu yuxarıdakı kürənin üzərində dayanın, aşağıdakı kürələri saat əqrəbi istiqamətində sayın. Onu burada da sayın, burada da sayın. Burada saydığınız zaman görəcəksiniz ki, təsəvvür edeyim, buradan başlayıram. 3, 2, 4 deyirsiniz. Baxın, yuxarıda durmuşsunuz, 1 olan yerdə durmuşsunuz. Baxırsınız aşağı və buranı sayırsınız. 3, 2, 4. Belə fırlanırsınız. 3, 2, 4. Burada saymağa başlayanda, baxıram ki, 3, 2, 4 alınmır. Fikir verin, 3, 4, 2 olur. Baxın bura, bir də deyirəm. 3, 2, 4 burada alınır. Burada isə 3, 2, 4 alınmır. 3, 4, 2 olur. Niyə? Çünki gördüyünüz kimi burada 2 radikalın yeri dəyişilib bir-biri ilə. Və ona görə də bu birləşmə, bu birləşmənin izomeridir. Bu izomerliyin biraz ali forması da deyə bilərik bunu, amma çətin bir şey yoxdur. Yenə deyirəm, bir təpədən baxdığınız zaman digər üçünün yerləşmə pozisiyaları saat əqrəb istiqamətində eyni gəlmirsə, bu zaman deməli onlar artıq eyni maddə deyirlər, bir-birlərinin izomeridirlər. İndi isə gəlin, alkan molekulunun quruluşundan danışaq. Ənsadə nümayəndəmizlə başlayaq, metanla. Hibridləşmə vəziyyətləri SP3-dür. Karbonun hibridləşmə vəziyyəti SP3-dür. Karbonun 3 ədəd SP3 hibrid orbitalları burada şəkildə göy rəngdə göstərilib. Hidrogenlər hibridləşmədə iştirak etməyiblər, ona görə də onların hibridləşməmiş S orbitalları var. Valent bucaqları 109 dərəcə 28 dəqiqədir. Yüklənmələrə qaldığı zaman isə, burada fikir verirsinizsə, molekul özü ümumiyyətlə qeyri-poliardır, bunu qeyd edək. Amma rabitələrdə poliarlaşma var. Poliarlaşma ondan ibarətdir ki, karbon elektron cütünün belə deyək, özünə tərəf çəkdiyi üçün, hidrogendən daha güclü olduğu üçün, ona görə də hidrogen olan tərəflərdə biz karbona nəzərən müsbət yükün hakim olduğunu görə bilərik. Amma ümumiyyətlə molekula baxdığınız zaman simetrik bir molekul olduğu üçün burada molekulun poliarlaşmasından danışa bilmirik. Daha sonra bizdə burada var, gördüyünüz kimi, digər nümayəndə. Bu digər nümayəndə də etandır. Fikir verin, etanda da həmin valent bucağından var, amma sezilmir. Niyə sezilmir? Baxın, düz buradadır. Fikir verirsiniz mi? Baxın, burada. Hətta istəyirsiniz, biz qələmi götürək o valent bucağını orada göstərək sizin üçün. Baxın, həmin o valent bucağı, burada göstərilib 109-28, fikir verirsiniz, bax bu. Bu burada da var. Bu burada belədir, baxın, buradan bura. Fikir verdiniz mi? Burada qalır həmin bucaq. Əgər oxları bu şəkildə keçirsəniz, görərsiniz ki, o bucaq oradadır. Və digər nümayəndələrdə də həmin bucaq olacaq. Baxın, bu onun kürəmil modelidir, etanın. Və propana gəldik. Baxın, həmin bucaq yenə də oradadır. Fikir verin, bu 109-28 var. Həmin bucaq, fikir verin, burada var. Baxın, həmin bucaq yenə də var, burada da var.
Fikir verim burada da var. Ve bu demek ki alkan zənciri aslında düz bir zəncir değil. Biz onu yazanda çerçikleri dalbadal düzü dikkat eder kimi hamı elə bilir ki zəncir düzdür. Ama zəncir düz değil, fikir verin. Zəncir belə uzaq quruluşludur. Ve ona göre de biz ali xarici edebiyyatda xüsusilə alkanları yazanda fikir verin burada həmin bucağı hökmən vurğuluyuruq. Yəni zənciri zigzag şəklində təsvir edirik. Bu zigzagın da kökü məhz buradan gəlir. Həmin o zigzagın bucaqları metandakı həmin o 109-28 bucaqlardır. Yəni həmin bucaqları təmsil edir. Belə, devam edirik. Devam eləmirik. Daha doğrusu birinci video dersimizi burada bitiririk. Bəyənirsiniz, bəyənmək vacibdir. Digər dostlarımızın bundan xəbər olması üçün. Keyfiyyətli hesab edirsinizsə, bəyənilməli hesab edirsinizsə bəyənin. Çünki bəyəndiyiniz zaman YouTube alqoritmalarına görə biz bunu daha çox istifadəçiyə çatdıra bilirik. Paylaşmaq demirəm indi. Kiminsə nə zamansa ehtiyacı olsa onunla paylaşa bilərsiniz. Onu da məlumatlandırın. Quizi unutmayın. Quizimiz var. Videonun aşağı hissəsindədir. Həmin linkdən daxil olun və quizimizi işləyin. Dediyim məsələlərlə də bağlı aşağıya rəy bölməsinə rəylərinizi yaza bilərsiniz. Beləliklə, diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çaxlarda görüşənə qədər deyirəm. Hələlik.